Salam, hər vaxtınız xeyir olsun. Sizi Şuşadan salamlayırıq. Bildiyiniz kimi bugün burada lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Türk dünyası memarlarının Şuşa simpoziumu öz işini davam etdirir. Bugün artıq simpoziumun ikinci günüdür və dünəndən fərqli olaraq bugün gün boyu yalnız panel müzakirələr davam etdiriləcək. Çünki dünən iştirakçı ölkələr tərəfindən müxtəlif təqdimatlar həyata keçirilmişdi. Bugün isə müxtəlif mövzularda panel müzakirələr həyata keçirilir. Hazırda gördüyünüz kimi tarixi şəhər landşaftın qorunması və regenerasiya siyasətləri mövzusu ətrafında panel müzakirələr aparılır. Müzakirələr çərçivəsində müxtəlif mövzularda bir neçə dəqiqə öncə Türkiyədən olan nümayəndələr bələdiyələrin mədəni irsinin qorunmasının rolu və İstanbul bələdiyələrinin irs sahəsində tədqiqatları mövzusunda çıxış oldu. Hazırda isə Qazaxıstandan olan nümayəndə bərpa sahəsində təcrübə mübadiləsi və bərpa üsulları mövzusu ətrafında öz təcrübəsi ilə bölüşür. Ümumiyyətlə, onu da vurgulamaq lazımdır ki, 60-a yaxın memar 6 ölkədən burada toplaşıb və dünəndən etibarən memarlar bir-birləri ilə öz təcrübələrini bölüşürlər, istər bərpa sahəsində, istər restorasiya sahəsində və təbii ki, bu texnologiyalar, burada göstərilən texnologiyalar gələcəkdə Şuşanın mədəni abdələrinin restorasiyasında da ola bilsin ki, geniş istifadə olunsun. Gün boyu qeyd etdiyim kimi panel müzakirələr davam edəcək. Bundan sonra ikinci panel müzakirələrdə abdələrin mühafizəsi, bərpası və konservasiyası mövzusu ətrafında müzakirələr aparılacaq. Mütəxəssislər öz təcrübələrini bölüşəcəklər və ümumiyyətlə, abdələrin mühafizəsi, bərpası və konservasiyası mövzusu 3 hissədən ibarətdir. Bu hissələr çərçivəsində müxtəlif ölkələrdən iştirak edən memarlar müxtəlif mövzularda öz təcrübələrini bölüşəcəklər. Biz isə ASTV komandası olaraq bu tədbiri təbii ki, yaxından izləməkdə davam edirik və çalışacaq növbəti efirlərdə də sizə ətraflı məlumat verək. Hələlik bizdən bu qədər, buyurun, söz yenidən sizdədir.